Müharibə uzanır. İrəvanın dostu Bakıya yaxınlaşa bilər. Rusiya 2024-cü ildə Ukraynaya qarşı işğalçı müharibəni davam etdirəcək. Bunu Rusiya Prezidenti Vladimir Putinin və digər Rusiyalı rəsmilərin açıqlamalarına müəyyənləşdirmək olar. Müharibənin səngiyəcəyinə və tərəflər arasında danışıqların başlayacağına dair əlamət yoxdur. Global İnfoaz xəbər verir ki, bu sözləri politoloq İlxan Şahinoğlu deyib. Onun sözlərinə görə Rusiya müharibə şəraitində əsas ixrac məhsulu olan neft və qazın davamlı satışı üçün bazarlar uğrunda mübarizəni davam etdirəcək. Rusiya Avropa bazarını itirdikdən sonra enerji resurslarını əsas iki istiqamətə, Çin və Hindistana yönəldib. Ancaq bu iki bazar Rusiya üçün böyük Avropa bazarını tam əvəz edə bilmir. Nəticədə Rusiyanın 2023-cü ildə qaz satışı əvvəlki illərlə müqayisədə xeyli azalıb. Bu, Rusiyanın gəlirlərinin azalmasına gətirib çıxarıb. Çin Rusiya qazını almaqda davam etsə də, Pekin mavi yanacağı Mərkəzi Asiya ölkələrindən də almaqda davam edir. Çin qazın alışında Rusiyadan asılı olmaq istəmir. Financial Times dərgisində yayımlanan məqalədə Çinin Rusiya neftini rekord həcmdə aldığı yazılıb. Bu, Çinə imkan verir ki, başqa ölkələrdən aldığı neftin qiymətini ucuzlaşdırsın. Ukrayna müharibəsinə qədər Çin neftinin əsas həcmini Səudiyyə Ərəbistanından alırdı, ancaq iqtisadi ekspertlər bu gedişatın müvəqqəti olduğunu qənaətindədirlər. Ekspertlərin fikrincə, Çinin Səudiyyə Ərəbistanından neft alışını azaltması müvəqqəti xarakter daşıyır. Bu arada Reuters agentliyinin yaydığı məlumata görə Hindistan Rusiyadan aldığı neftin həcmini azaldıb. Hindistanın neft naziri bildirib ki, ölkəsinin Rusiyadan neft alışını azaltması qeyri-münasib qiymətlərlə bağlıdır. Nazir bildirib ki, Dehli Hindistanın neft ayırma zavodlarının qərarlarına qarışmır. Nazirin sözlərinə görə neft ayırma zavodları hansı ölkədən neft almaq məsələsini müstəqil həll edirlər. Hökumətin onlardan yeganə tələbi ölkədə yanacağı münasib qiymətlərlə satılmasını təmin etməkdir. Hindistan Rusiyadan gündəlik 1,5 milyon barel neft alır. Hindli nazirin sözlərindən belə çıxır ki, əgər Rusiya qiymətdə endirim etməsə, Hindistan başqa ölkələrdən daha çox neft almağa başlayacaq. Bloomberg agentliyi ötən ilin dekabrında belə bir xəbər yaymışdı ki, Rusiyanın neft daşıyan 6 tankeri Hindistan limanlarında qəbul olunmamışdı. Bu, Rusiya üçün yeni çətinliklər yaradır. Hindistan Rusiyadan neft alışını azaldarsa, başqa ölkələrlə yanaşı Azərbaycandan da neftin alışını artıra bilər. Dehli 10 ay ərzində Azərbaycandan 500 milyon dollar dəyərində neft alıb. Bu göstəriciyə görə Hindistan Azərbaycanın neft alıcıları sırasında 3-cü sırada qərar tutub. Azərbaycan neftinin əsas alıcısı İtaliyadır. 2-ci sırada isə İsrail yer alır. Laçında qəzaya düşən hərbiçilərimiz, ermənilər bu faktı gizlədir. Ötən gün Laçında hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması və iki hərbiçimizin şəhid olmasını erməni mediası da tirajlayıb. Global İnfoaz xəbər verir ki, erməni kütləvi informasiya vasitələri Laçında baş vermiş olayı qondarma adla təqdim edib və saxta Berdzor toponimindən istifadə edib. Hadisə nəticəsində 2 nəfərin həyatını itirdiyini yazan Ermənistan mediası 9 yaralının olduğunu yazıb. Erməni kütləvi informasiya vasitələri məlumatı Azərbaycan mediasından götürsə də, yaralıların Xankəndi xəstəxanasında müalicə alması faktını gizlədib. Yayılan məlumatlarda yaralı hərbiçilərin yalnız Bərdə xəstəxanasına aparıldığı vurğulanır. Qeyd edək ki, bəzi erməni media orqanları Xankəndində bərpa və yenidən qurma işlərini pərdələmək üçün bu şəhərlə bağlı məlumatları yayımlamaqdan yayınır. Köçəryan 20 il əvvəl ermənilər haqda nə demişdi? Azərbaycanın Qarabağ bölgəsində Ermənistan silahlı qüvvələrinə qarşı həyata keçirdiyi 23 saatlıq antiterror tədbirlərindən dərhal sonra ölkəmiz Qarabağın erməni sakinlərinin Azərbaycan dövlətinə reinteqrasiyası üçün portal yaradıb. Bu barədə Azərbaycan Prezidenti Administrasiyasının mətbuata yaydığı məlumatda bildirilib və həmçinin bu məsələ regional mediada geniş yer alıb. Global İnfoaz xəbər verir ki, bu sözləri Azərbaycan Respublikası Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Almaniyanın Berliner Zeitung qəzetinə
müsahibəsində deyib. Azərbaycan qürur hissi ilə qeyd edir ki, BMT-nin 3 missiyası və Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən öz təsdiqini tapdığı kimi ildırım sürətli antiterror tədbirləri zamanı və ondan sonraki dövrdə mülkü şəxslərə qarşı zorakılıq halları qeyd alınmayıb. Azərbaycan hərbi əməliyyatların dinc əhaliyə zərər vurulmadan necə aparılmalı olduğunu bütün dünyaya nümayiş etdirib. Başqa sözlə desək, dinc əhalinin olduğu yerdə qalması üçün hər cür şərait yaradılmışdır. Buna baxmayaraq, erməni sakinlərin əksəriyyəti Qarabağı tərk etmək qərarına gəldilər. Sadəcə olaraq, Azərbaycan bayrağı və vətəndaşlığı altında yaşamaq istəmirlər və bu, onların bölgəni tərk etmək barədə qərar vermələrinə səbəb olub. Əsasən, Azərbaycanlara qarşı etnik nifrətə görə yeri gəlmişkən, 20 il əvvəl Ermənistanın sabiq prezidenti Kaçaryan sizin istinad etdiyiniz Avropa Şurası Parlament Assambleyasındakı bəyanatında ermənilərlə azərbaycanlılar arasında etnik uyğunsuzluqdan danışmışdı. Aşpa rəsmiləri bəyan ediblər ki, Avropa Şurası yarandığı gündən indiyənə də heç vaxt etnik uyğunsuzluq ifadəsini eşitməyib. Erməni sakinlərinin əksəriyyəti qorxurdular ki, Azərbaycan 1-ci Qarabağ müharibəsi zamanı ermənilərin törətdiklərinin qisasını ala bilər. Lakin bizim niyyətimiz bu deyildi. Azərbaycan heç vaxt mülki əhalini hədəf almır. Beləliklə, Azərbaycan Laçın yolu vasitəsilə Ermənistana təhlükəsiz keçid təmin etdi. Erməni sakinlərin çox kiçik bir hissəsi Qarabağda qalmaq qərarına gəlib və hazırda onların ehtiyacları ödənilir. Reinteqrasiya portalı fəaliyyətini davam etdirir. Eyni zamanda Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində Ermənistandakı kompakt şəkildə yaşadıqları məskənlərdən kütləvi şəkildə qovulmuş 100 minlərlə azərbaycanlının geri qayıtmaq hüququnu rədd etməsi narahat edici məqamdır. Ermənistanın baş naziri onları Ermənistanın milli təhlükəsizliyinə təhdid adlandırıb ki, bu da tamamilə qəbul edilməzdir. Bir tərəfdən sülh dövrü elan etmək, digər tərəfdən də öz tarixi vətənlərinə qayıdıb yaşamaq istəyən azərbaycanlı qaçqınları ölkənin milli təhlükəsizliyinə təhdid adlandırmaq olmaz. Ermənistandan qovulmuş azərbaycanlı qaçqınları təmsil edən Qərbi Azərbaycan icması hər zaman Ermənistanın suverenliyinə və ərazi bütövlüyünə tam hörmətlə yanaşdığını vurğulayır. Onların məqsədləri sadəcə olaraq Ermənistandakı doğma torpaqlarına sülh yolu ilə qayıtmaqdır. Siz humanitar yaralar barədə qeyd etdiniz. Həqiqətən də Qarabağ münaqişəsi Azərbaycan xalqının faciəsinə çevrilmişdir. 1 milyondan artıq azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşüb, 100 minlərlə insanın taleyi məhv edilib. 4000-ə yaxın azərbaycanlının taleyi hələ də naməlum olaraq qalır. Azərbaycanda valideynlər var ki, itkin düşən oğullarının şəkillərini öz məzardaşlarının üzərinə həkk etməyi mənəvi təsəlli olaraq vəsiyyət edirlər. Siz özünüz də regiona səfər etmişsiniz və bu işğalın Azərbaycan şəhərlərini, kəndlərini nəyə çevirdiyini görmüşsünüz. Bir vaxtlar inkişaf edən şəhərlər tamamilə məhv edilib və onlar artıq mövcud deyildir. Əvəzində isə erməni işğalçıları dəqiq mina xəritələri olmadan bizə 1 milyondan çox minadan ibarət ölümcül miras qoyublar. Təsəvvür edirsiniz ki, 21-ci əsrdə azərbaycanlılar öz suveren ərazilərində mina partlayışlarının qurbanına çevrilirlər. Hazırda azərbaycanlıların qarşısında ərazilərin minalardan təmizlənməsi, infrastrukturun bərpası, yaşayış və iş şəraitinin yaradılması və əhalinin geri qaytarılması kimi böyük bir vəzifə dayanır. Digər humanitar yara isə mədəni irsimizin, abidələrimizin, məscidlərimizin, qəbristanlıqlarımızın məqsədyönlü şəkildə dağıdılmasıdır. Məscidlərimiz donuzların və inəklərin saxlanılması üçün tövlə kimi istifadə edilib. Ermənistan bununla Azərbaycan xalqının izini silməyə çalışıb. Hikmət Hacıyev qeyd edib.